Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel deyib ki, Brüsseldə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla keçirdiyi görüş səmimi və məhsuldar keçib istəyir. Yaxın günlərdə Ermənistan-Azərbaycan sərhəddində hər iki dövlətin sərhəd komissiyalarının birinci iclası keçiriləcək. Tərəflər sərhədin delimitasiyası və sabit vəziyyətin ən yaxşı şəkildə necə təmin edilməsi ilə bağlı bütün məsələlərə toxunacaqlar. Görüşün yekunlarına dair mətbuat konferansında Şarl Mişel belə deyib. Biləsuvar rayonunda 2-ci Qarabağ müharibəsinin qazisi intihar edib. Cəbrayıl rayonu sakini 27 yaşlı Əli Sahib Məmmədov özünün yaşadığı evin həyətində asaraq intihar edib. Rusiyanın BMT-nin Cenevrədə yerləşən ofisindəki müşaviri Boris Bondarev istifa verib. Diplomat istifasının səbəbini Rusiyanın Ukraynaya qarşı başlatdığı savaşı göstərib. 17 il Cenevrədə çalışan Bondarev bildirib ki, Ukraynada gedən döyüşlərə görə ölkəsindən heç vaxt bu qədər utanmayıb.